Mən istəyirəm bu məsələyə də aydınlıq gətirək. Çünki Kuravlyov dünyasında yaşayəndə siz paylaşmışdınız ondan şəkillər Milli Bomba filmində. Və çox olan mənə yazdı ki, niyə Vaqif mənim onu çəkib və sonra kadrdan çıxardıb. Düzü mən izah elədim, siz demişdiniz onu. Amma istəyirəm verilişdə deyək ki, bu tarixdir, qalsın. Bəli. Deməli, bu Milli Bomba müştərək film idi də, Azərbaycan və Rusiya. Və o Rusiya tərəfinin bir şərti var idi ki, Rus aktoru da çəkilməlidir. Mən də artıq ssenari yazmışdım, artıq hər şey deməli qurulmuşdu. Bu ssenari, bütün bu süjet, bütün bu karkası qurulmuşdu. İndi mən də razı olmaya bilməzdim, çünki onlar bu şərt vacib idi də. Mən ona görə seçdim ən nətər demişsə belə də, kaprizli aktor, hansın ki bunlar tapa bilməzlər. Bunun da qiyməti də daha bahadır. Çünki onun pulunu onlar verirdilər. Təsdiqdən bunlar tapdılar onu, pulunu da verdilər, o gəldi. Onun gəlməsi ilə bağlı deməli, mən də biraz dəyişiklik etdim ssenaridə. Orada pirotexnika zad lazım idi. Dedim, bəlkə pirotexnika gətirməzlər bunlar ki, nəsə bir mağam zad. Mən Kuravlyov görkəmli, böyük aktordur. Və biz hamımız deməli onun filmlərindən ləzzət almışıq həmişə. Afonya, sonra... Başqa filmlər. Da, Naçalı filmi və s. s. Çəkdim, yaxşı da alındı, gülməli. Amma sonra baxanda, montajda baxanda gördüm ki, deməli, Yaşar Nuri, Avtandil Maxaradze, Əjdər Həmidov daha əlverişlidirlər, nəinki Kuravlyov. İndi mən burada milli, deməli, bunun mənsubiyyətlərinə görə götürmürəm axı. Deməli, bunlar hamısı əlverişli olmalıdır da. Rus Kuravlyov da, Gürcü Maxaradze da, Azərbaycanlı. Əjdərlə deməli Yaşarda. Gördüm ki, yox, bu onlara uduzur. Və götürdüm, bunu kəstim. Bütün bunu kəstim və sonra bunu kəsən kimi də xəbər getdi ona, o zəng elədi mənə. Dedi, sən mənə kəsimsən, deyirəm, bəli. Dedim, Leonya, deyirəm, bu profesional bir məsələdə, sən də profesionalsan da. Belə-belə sən, deməli, o dərəcədə, mən istədiyim dərəcədə alınmayıb sənə oğlum. Dedi, onda mən səni alqışlayıram. Profesional adam boşuna düşür axı. Dedi, amma gələcəkdə məni çək, dedim, yaxşı. Özə, orada siz dediniz ki, o ağı deyən həmən o xanım, onunla bir yerdə deyəsən səhnələr varmış, ağı deyə-deyə gedirlər. Bəli, bəli. Orada o da ağı deyə-deyə deməli, çəkiliş meydançasını gəzir və hər birini ağlayır. Nemesi də ağlayır, bizim əsq 41-45-dən söhbət gedir də. Sonra Kuravlyovdakı Alman formasına yaxınlaşır, deyir, Mamaşa deyir, Pomiş deyir, Sovetski Soyuz bu. Bu da ağlayır, Mamaşa da ağlayır. Əslində, çox qiymətli qadırdır. Qiymətli qadırlardır, bəli. Bilirsiniz, indi siz təbii ki, indi soruşacaqsınız ki, bəs bu aktorların işi dedim mən də. Bəs qeyri-aktorlarla necə? Qeyri-aktorlarla necə iş gedir? Bilirsiniz, mən bu suala belə cavab verərdim ki, böyük həvəslə, böyük nətər demsə belə, həvəslə doğrudan da mən işləyirəm və istəyilə. Bilirsiniz, nəyə görə? Çünki hər bir insanda aktorluq var daxilində. Onu ortaya çatmaq lazımdır. Çatmaq lazımdır. Və o da çətin məsələdir. Amma onu gərək, onun tipajından, onun xəsiyyətindən çıxış edərək gərəkdir. Yəni, indi təbii ki, küçədən keçən adam durub indi Elxan oynamayacaq ki, Old Gəlinində. Ya da Hamlet oynamayacaq ki, Tufanda. İndi onun öz xəsiyyətinə uyğundur. Özün oynasın. Aysa, maraqlıdırsa, götür çək də. Mən belə bir dəvə küçədə rast gəldim, o yaramaz filmində Kamsamolçu obrazını oynayan. O küçədə mən rast gəldim. Gördüm, çox maraqlı bir insandır. Çox maraqlı insandır. Və gətirdim, onu çəkdim və obraz alındı. Çoxları ilə bir ki, o aktordur.